Səhərin qoynunda titrəyən bir işıq var, ana. Hər sübh o işıq sənin gözlərinin dərinliyinə toxunur. Biraz kədər gətirir. Biraz da ümidin o qədim qoxusunu. Köhnə sandığın üstündə qalan bir şərfin ucu elə bil küləyə nəsə danışır. Sənin eşitmədiyin, amma hamının duya bildiyi bir sirri pıçıldayır. Evin içindən keçən o sükut var, ha? Sanki divarlardan boylanan bir nəfəsdir. Oğlunun səsini tanıyan, addımlarını hələ də yerdən qaldıra bilməyən bir nəfəs. Sən hər gecə pəncərənin qarşısında dayananda göydə bir ulduz qımıldayır. Elə bil səni görür. Öz yolunu sənin dua səsinin içindən keçirir. Deyirlər, ana ağrısını heç kim anlaya bilməzmiş. Sənin ağrın isə tək bir ailənin yox, bütün bir millətin çiynində gəzdirdiyi görünməz bir atəşdir. Hər ağladığın gecə dağların dumanı dəyişir. Külək dayanıb səni dinləyir. Torpaq yerdə qalan izləri oxuyur. Sən oğlunu itirmədin, ana. Sən onu göyə tapşırdın. Göyün də bu tapşırığı necə qoruduğunu bax elə o ulduzların titrəyən nəfəsindən bilmək olur. Oğlunun gedib dayanmadığı bir yer yoxdur indi. Bir məktəbin pilləsində dayanıb gülür. Bir körpənin saçını tumarlayır. Bir əsgərin addımına güc verir. Bir bayrağın dalğasında bütün şəhəri ayağa qaldırır. Sən isə hər səhər o bayrağa baxanda gözlərinin içində həm o günün tozu var, həm də bu günün yor yanan işığı. Bilirəm, ana, gecələr uzun olur. Sən gecənin içinə o qədər dua səpirsən ki, səhər elə bil dua qoxusu